Hörmətli tədbir iştirakçıları, dəyərli şəhid anaları, şəhid ataları, möhtərəm qazilər, veteranlarımız və şəhid sevənlər. Hər birinizi şəhid leytenant Şükür Hacıyevin 4. il dönümündə salamlayır və sizlərlə bu möhtəşəm tədbirdə birlikdə iştirak etməkdən gurur duyuram. Şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə şəfalar, Azərbaycan xalqına yeni-yeni qələbələr arzulayıram. Və mən istərdim ki, bu gün əfsanəvi taburun qəhrəmanı, hörmət şəhidimiz Şükür Hacıyevin Şükür Hacıyevə ithaf etmiş Şükürün döyüş yolu şeirini sizlərin önündə səsləndirim. Dağlaşmış əfsanəsən, həm cəfərsən, qələbəsən, bir icidlik məktəbi, bir şücaət dərsini, sabahlara əmanət, gələcəyə öyrəydir Şükürün döyüş yolu. Bozulmayan hislərim var, uzalığa gedən yolsa, təsadüfün anın deyil, doğmuşdan qəhrəmansan, düşmənə aman verməz, biz sözlər önündə, silahına sarıldı, vətənin dar günündə, nəsillərin önündə, o şərəfli piratdır, o təsurdur, ümüddür, kəşfiyyatı şükürdür. O nəlbici dərlərə, vabə şərəf tələfdir, ana yurdun qəlbində böyüdən saf kürəkdir, qəlbimizdə fəxr ilə duyduğumuz şərəfdir. Tarih kitabımızda qızıl xətli vərəqdir, gələcək əsrlərə, nəsrlərə gələcək Şükürün döyüş yolu. Ana yurdun bağında sellər tək koşub, taşıb, Qarabağ torpağında qayalaşıb, daşlaşıb, haralara uzanıb, dünyaya da səs salıb. Heç vaxt unutulmayan çox şərəfli bir yoldur, Şükür döyüş yolu. Mən bir daha qəhrəman şəhidlərimiz qarşısında baş əyirən qollara diqqət və ehtiram bildirmək üçün onları bir daha salamlayır və şəhid analarına, şəhid atalarının qarşısında baş əyirən Tanrı Azərbaycanımız olsun. Diqqət üçün millətlərim və eyni zamanda bizim hərbi hissəmizin nümayəndələrinə çıxışlı sözü davam etdirmək üçün verilir.